Bunların birçoku rayonlar arası sərnişin daşıyanlar. Bunların bu çətinliklərinə aid bir kino çəksək yeridir. Yol bağlıdır ama yola devam edirlər. Güvenli gələcəyə doğru yol gedə bilərsiniz. Bu gələn avtomobilin gəldiyi məsafəni hesablasaq hələ yolumuz uzundur. Başlanğıc nöqtəsinə çatmaq üçün həqiqətən də çox çətin bir yol keçib gələr bax bu avtomobillər. Mövcud karantin vəziyyəti hamıya aiddir. Sadəcə üzürlü səbəbdən xəstə, maşında xəstənin göndəriş kağızına və yaxud digər sənədinə baxırıq ki, həqiqətən də bu adamı üzürlü səbəbdən gedə bilər Bakı şəhərinə, ondan sonra buraxılır. Qalan heç kim şəhər istiqamətində buraxılmır. Bəli dostlar, yolumuza devam edirik. Daşlı çınqıllı yol hələ də devam edir. Hələ ki bax bu gələn maşınların o mənbəyinə gedib çata bilmirik. Görək bu insanlar hardan gəlir. Alternativ yoldan istifadə edənlər barədə artıq məlumatlar var. Həmin yollar da bağlanır. Betonlar düzülür ki, həmin şəxslər kənar yollarına getməsin. Biz indi hal-hazırda həmin yolları da bağlayırıq ki, yəni karantin vəziyyətində o təhlükəsizliyi vətəndaşlarımız başa düşüb Bakı şəhərinə hərəkət eləməsinlər. (Gülüyor)